Salam, hoş gördük sizi, hörmətli tamaşaçılar. Etiraf proqramı artıq efirdədir. Mən sizinlə hər görüşümü ömrümün bir səhvəsi hesab edirəm. Və bugünkü səhvəni də ömür kitabıma əlavə edirəm. Yəni, bu günləri sizi çox gözəl bir xanımla görüş gözləyir. Əlbəttə ki, bu görüş sizin məktublarınız, sizin istəkləriniz əsasında qurulub qonağımı təqdim edirəm. Bizim bugünkü qonağımız sizin hamınızın yaxşı tanıdığı və hamınızın yaxşı sevdiyi gözəl insan, gözəl xanım, gözəl müğənni, Respublikanın əməkdar artisti Aygün xanım Kazımovadır. Aygün xanım, hoş gəlmişsiniz. Hoş gəldik, hoş gəldik. Necəsiniz? Yaxşı, çox yaxşı. Siz necəsiniz? Mən də yaxşıyam. Mən həmişə sizin verilişinizə gələndə əvvəl cüdüm belə qəşək hazırlaşıram ki, mən ağlamayacaq. İndi bayaqda nə qədər gülürəm ki, göz yaşlarım ağlayıram, amma sevinç göz yaşlarıdır. Qoy həmişə gözünüzdən sevinç yaşları axsın, Aygün xanım. Onda belə eləyə, Aygün xanım. Madam ki, siz bugün etirafın qonağısınız, gəlin sizdən bir gözəl mahnıya qulaq asaq, sonra söhbətimizi davam edək. Çox yaxşı. Çünki bilmirik ki, bizi nə gözləyir hələ sonra. Belə bilmək olmaz doğrudan da. Və əvvəlcədən mən artıq sizin proqramınızın imicinə uyğun mahnıları hazırlamışam. Buyurun qulaq. Çox sağ olun, Aygün xanım. Lirik musiqi, indi başlayın, görüm nə tər başlayırsınız. Çox sağ olun. Doğrudan da həmişəki kimi sizin bütün mahnılarınız gözəldir. Və mən bilirəm ki, tamaşaçılarımız da Aygün xanımı necə varsa elə də qəbul ediblər. Və bundan sonra da... Artıq yəni gecdi bundan sonra fikirlərini dəyişmək. Bəli, artıq gecdi. Aygün xanım, məncə sizin üçün etiraf etmək çətin deyil. Asaddır yoxsa çətin? Yox, etiraf etmək mənim üçün heç çətin deyil və belə deyim, hətta mənim həyat tərzimi də belə söyləyir ki, nəyisə yox var ki, düz danışanda, nəsə sual verəndə və ona etiraf edirsənsə, düzgün cavab verirsən, mənə gəlir ki, əsl insan belə olmalıdır. Yoxsa adətən də əgər həmin insan sənətdədirsə və bir az seçilirsə, bir az sevilirsə, tanınırsa və tamaşaçısı əgər aparıcılar vasitəsilə, hansısa bir məktublar vasitəsilə öz sualını yönləndirirsə o sənətçiyə, müğənniyə, rəqqasa, aktora, aparıcıya fərqi yoxdur. Deməli, o da düzgün cavab verməlidir və etiraf etməlidir. O yüzden etiraf etmək bu mənim xasiyyətimdəki ən belə hörmət etdiyim xüsusiyyətlərdən biridir. Bu günləri Aygün xanım, müğənni burada əyləşən, müğənni Aygün xanım. Aygün Kazımovanı necə təqdim edərdim? Bir sözlə təqdim edərdim. Şamplena Aygün Kazımova. Şamplena. Məlumdur. Şamplena sözünün mənasını bilirsiniz? Nə, bilim, deyərsiniz. Deməli, 1995-96-cı illərdə bu söz yarandı Aygün Kazımovanın lüğətində. Şamplena sözü mənim özümün icad etdiyi bir sözdür. O da nədən, necə oldu ki, birdən belə çıxdı məndən o söz, icad olundu. Hərdən nəsə mən nəyisə başa salmaq istəyirəm, hansısa hissləri və yaxud da hansısa bir konserti, ya rejissora, ya dostlarıma, nə bilim, yaxınlarıma və yaxud da hansısa bir paltarıma və yaxud da hansısa bir yaxşı şey söz tapa bilmirəm ki, mən necə bunu başa salım ki, mənim içimdə o qaynayır, o sakitləşsin. Ona görə deyirəm ki, şamplenaydı, yəni ki, dayı bundan o tərəfi yoxdur. Yoxdur. Yəni, özümün bir kon təriflərində həmin. Aygün xanım, insan həmişə dara düşəndə, bir çətinliyə düşəndə, belə söz var idi, əli yerdən göydən üzüləndə üzün Allaha tutur. Allahdan imdad istəyir. Sizcə, Allahdan imdad istəmək, kimin haqqı var, kimin haqqı yoxdur? Mənə elə gəlir ki, nə bilim, biraz doğrudan da çətin sual oldu. Bu sualın cavabını 100% düzünü siz məndən daha yaxşı bilərsiniz. Amma mənə gəlir ki, hər bir insanın haqqı var Allahdan imdad istəməyə, nə isə yalvarmağa və ya... Hər bir yaranmış da. Bəli. Məncə, hər bir insan.
Əgər kimsə artıq özünü və öz əməllərini bilirsə və bilir ki, onun nə bilim ixtiyarı yoxdur deyim və özünə rəva bilmir ki, Allaha müraciət etsin. Mənə gəlir ki, bu düzgün fikir və düzgün addım deyil. Bəli. Çünki qurban olduğumuz hər bir insanın hər səhvini keçir ona. Bəli. Və əgər bir insan bilirsə, bunun həyatında çox səhvlər olubdur. Amma Allah həmişə şans verir ki, yenə də sənin vaxtın var bu səhvləri düzəltməyə, bu addımları, bu əyri atdığın addımları düz istiqamətdə yönəltməyə. Yəni, bunun bir çox yolları var, bunları da biz bilirik, hamı bilir, mən elə gəlir ki. Ona görə də hər bir insan əlini Allaha belə uzadıb, qaldırıb və ondan imdad istəyə bilər. Aygün xanım, gəlin bir qədər açıq danışaq. Konfliksiz yaşamaq həyatda, necə deyim, çətindir. Konflikt həmişə var. Xüsusən də bu şov-biznes əhlində həddindən artıq çoxdur. Barışırlar, küsürlər, dedi, qodu, nə bilim nə. Hamısı bu, indi gəlin açıq etiraf edək ki, bu şov-biznes əhlində həddindən artıq çoxdur. Bəlkə də o birisilərdə görünmür, şov-biznes əhli üzdə olduğu üçün görünür. Görün, düzdür mü? Bəlkə şu magazin proqramları həddindən artıq çoxdur ona görə. Bu nədən irəli gəlir? Bəlkə də bu şov-biznes qanunlarının, bu yazılmış qanunları da bu belə də olmalıdır. Bilirsiniz, adətən şov-biznesə yeni addımını atan insanlar baxırlar ki, tutalım ki, kimsə bunu, kimsə həyatında bu skandallar, bu qalmaqallar yaşanıbdır. Mən də mütləq bunu edim ki, mən də populyar olum, mən də sevilim və yaxud da mən də hamı tərəfindən tanınım. Populyar olmaq, tanınmaq başqa, amma sevilmək, seçilmək və məhəbbət qazanmaq, xalqın hörmətini qazanmaq, bu tamam başqadır. Və indi şükür Allaha elə bir zəmanədə yaşayırıq ki, tamaşaçı hər şeyi tükü-tükdən seçir. O baxır və görür, bilir ki, artıq bilir ki, kimdə düzülüb qoşulma qalmaqaldır, kimisə qalmaqalı doğrudan da ürəkdən gəlir və bu həqiqətdir. Bax, deyirsiniz, şov-biznes, yəqin ki, şov-biznesə də mənim bir adiyyatım var təbii ki. Şəxsən mən, bəlkə də məni yaxından tanıyan insanlar bunu bilir, Amma bir çoxları mən düşünürəm ki, bilmir. Mən qalmaqalı sevməyən, bax, bu söhbətləri sevməyən və heç bir zaman və həmişə özümü o yerlərdə görmək istəməyən bir insanam, inanırsınız? İnanıram. Amma adım ən qalmaqallı, ən skandallı müğənni kimi, yəni, tanınır. Amma əslində, mən heç vaxt mübahisəni tərəfdarı olmamışam. Hətta evdə də söhbətlər olanda, filan kəs belə dedi, filan kəs belə dedim, sən Allah yığışdırın bu söhbəti. Əgər mənim sənətimə aid haradasa bir xəbər varsa, internetdə, qazetdə və yaxud da nəsə bir proyekt varsa, gəlin ondan danışaq. Bəlkə də bu biraz süni səslənir, amma bu faktdır. Bu faktdır ki, mən heç vaxt qalmaqal dalıca qaçmamışam və heç vaxt özümə qalmaqal axtarmamışam və heç kimdən heç vaxt dalaşmaq istəməmişəm. Mən Əslində, mənim səhnədəki imicim necədirsə, onun antonimi həyatdakı Aygündür. Aygün xanım, çox adamlar var ki, təsəllini, əsasən də, xüsusən də qadınlara aiddir, təsəllini göz yaşlarından alır. Amma elə insanlar var ki, çalışır ki, göz yaşlarının içərisində boğsun, saxlasın. Siz bunların hansına aidsiniz? Mən heç ağlaya bilmirəm. Yəni, çox çətin məsələdir ki, adətən insan ağlayardı, insan insandır, düzdürmü? Və bir hadisə baş verəndə, vəxt bir hadisə baş verəndə, Allah eləməlisin, hamıdan uzaq. Və yaxud da nəsə olanda insan ağlayar. Amma mən, məsələn, 10 dəfə ağlamalıyamsa, tutaqım ki, bir itki oldu, kimisə itirdim və yaxud da nəsə, praval oldu hansısa bir proyektin, nəsə, onundan, normal insan onunda da ağlayar. Amma mən bir yarımında ağlayıram. Və buna görə hərdən özümü başa düşmürəm. Çünki ağlamaq çox yaxşıdır. İnsan
mənən boşalır, bəli, rahatlanır. Rahatlanır, sakitləşir. Sonra ayaqda belə bir fikirlər də mən eşitmişəm ki, heç vaxt göz yaşlarından utanma. Heç vaxt utanma. Harada gəlirsə ağlamaq, ağla. Bu çox normaldır. Amma bu ağlamaqla mənim heç, bax, mənim konfliktim ağlamaqla. Heç bizimki yəni alınmır. Adətən yəni içimdə qalır. Və bilirəm ki, bu da ziyandır. Nə qədər ürəyə salmaq olar, ürəyə salmaq olar, özvə qapanmaq olar, fikir çəkmək olar təklikdə. Nə qədər heç kimə bildirməmək olar bunu. Mənə gəlir ki, mən gərək bu xüsusiyyətimlə biraz xüsusiyyətimin üzərində çalışam və ağlamağı, bacarmağı öyrənəm. Doğrudan. Bəli. Ağlamaq dərsləri kim verə bilərsə mənə? Böyük məmuniyyətlə o dərslərə mən gecikmədən gələcəm. Aynı xanım, sizin üçün gözəl həyat anlamı nədir? Və etiraf edin, o gözəl həyata sahibsinizmi? İkinci sualdan başlayayım. O gözəl həyata sahibəm. İndi keçim ki, mənim üçün o nədir? Keçim. Axırdan başlayalım. Deməli, mənim üçün xoşbəxt bir ailə, xoşbəxt bir insan mənim təsəvvürümdə mən belə bir insana deyə bilərəm. Məsəl üçün, özüm kimi insanı söyləyə bilərəm ki, mən özümü doğrudan da xoşbəxt sayıram. Çünki gözəl balam var, Allah hamın balalarını saxlasın. Ağıllı, istedadlı, anasını anlayan, anasını duyan, anasını, nə bilim, hər cür başa düşən bir qızım. Sənətim, maşallah, göz qabağındadır. Sənətimi çox sevirəm. Mən sevdiyim və seçdiyim və vurğunu olduğum işlə, sənətlə məşğulam. Bundan böyük xoşbəxtlik nə ola bilər? Düzdür. Və istədiyim insan yanımdadır və məni çox gözəl başa düşür. Və bizim bu balaca ailəmizdə və biz üçümüz də bir-birimizi çox gözəl başa düşürük. Sənətimi də bir insan kimi, özümü də bir qadın kimi, bir xanım kimi, bir nə bilim, ana kimi məni anlayan, məni hər bir xasiyyətimlə, hər bir kaprizlərimlə, vay, deyən görməyə. Maşallah. Qəbul edən, yəni, mənim də eyni şəkildə, yəni, o cürdə onu qəbul edən, bir-birimizi qəbul edən insanlar var. Aygün xanım, o istədiyiniz o insanı hamı tanıyır, yoxsa özünüz tanıyırsınız da heç? Mənim güzgümü də hamı tanıyır hətta. Yəni, mənim çaşqamı da hamı tanıyır. Çünki mənim doğrudan da heç kimdən gizli bir inanın işim yoxdur. Başım, mənim heç kimdən işim yoxdur. Və o insanı da bəli, çox insanlar tanıyır. O çox populyar insan. Gizlin deyilsə, Aygün xanım. Yəni, dedim də, ilham, dadan alım, dedim də. Namik deyil ki, Aygün xanım. Əlbəttə namikdir. Yaxşı, Aygün xanım. Yaxşı deməyə bilərsə. Sözü özünüz açdınız. Bəli. Sözü özünüz açdınız. İndi keçirsiniz son sualları. İndi keçirik. Və mən dedim də. Yox, bilirəm dediniz. İndi Aygün xanım, siz bilirsinizmi ki, Namik ömrü boyu sizinlə bir yerdə qalacaq? Mən onu bilməsəm də, amma mən onu çox istəyirəm. Çox istəyirəm ki, belə olsun. Və bu fikirlərdən başqa mən ağlıma heç nə gətirmirəm. Heç bir haqdadır, heç bir nəsə başqa bir hadisə baş verə bilər. Biz ayrılarıq. Mən elə şeylər haqqında düşünmürəm. Yəni, real həyatla yaşayırsınız. Yəni, bugünlə yaşayırsınız. Mən bugünlə yaşamıram, xeyr. Mən sadəcə pis şeylər haqqında düşünmürəm. Mən ancaq yaxşı şeylər haqqında düşünürəm. Aygün xanım, həmişə deyilər ki, pis şey haqqında fikirləş ki, yaxşı şey gəlsin. Yəni, şər deməsən, xeyr gəlməz. Bəli. Bu şərlər olur da onsuz da. Gələ oturaq, biz onda bir fikirləşək. Bu artıq olar. Şər üçün bu artıq olar. Məqədər mən ancaq yaxşı şeylər haqqı mənim heç ağlıma gətirmirəm ki, bizim aramızda nə isə ola bilər. Amma hər şey ola bilər. Amma mən o haqqda düşünürəm. Aygün xanım... Deyə bir şey haqqında nə qədər düşünərsən, artıq özvü o cür proqramlaşdırarsan və o mütləq alınar səndə. Mən belə işitmişəm ki, o qədər deyərsən ki, çox mən bədbaxt, çox bədbaxt insanım, həddindən artıq bədbaxtam, bədbaxtam, mən heç mənim ki, mən çox bədbaxtam, bədbaxt, axırda elə bədbaxt olasın.
Yox, Allah eləməsin. Yəni ki, belə mən. Bilirsiniz mi, Aygün xanım, bu məsəl üçün ola bilərdi ki, məsəl üçün deyirəm, amma mən istəmirəm ki, sizin o qəlbinizdəki o sevgini, heç kim, əgər doğrudan da o sevgi varsa, onu 10 dənə məni kimi insan ona sizin o qəlbinizdə o sevgini çıxarda bilməz. Yəni, ondan çox olub, çıxarda bilməz. Milyonlar da olsa, məsələn, çıxara bilməz, əgər həqiqi sevgidirsə. Yəni, bu belə də ola bilərdi ki, məsəl üçün, tamaşaçıların bəziləri, məsəl üçün, elə fikirləşir ki, mən indi gələn sualları sizə çatdıram da. Buyurun, ola bilər ki, məsəl üçün, Namiq sizi özünün papyarlığı üçün sevib, yəni qabağa çıxsın, şov biznesə qatılsın. Bax, bu da ola bilərmi? Yox, mən inanmıram. Çünki Namiq o tip insanlardan deyil ki, kiminsə nəyindənsə istifadə eləsin, ya adından, ya şöhrətindən, ya pulundan, ya imkanından. Namiq çox tamam başqa bir insandır. Hərdən hətta mənə elə gəlir ki, o bu zəmanənin insanı deyil. İnanın mənə. O, adi bir insanla söhbət eləyəndə, narsız hətta başını salır aşağı söhbət eləyir. Məsəl üçün, mənim bacımla söhbət eləyəndə, necə deyim sizə, mənim qohumlarımla, xanımlarla, qadınlarla söhbət eləyəndə, inanın, bunu bir yox, neçə nəfər, yəni onlarla insan deyib ki, necə qanacaqlı, necə qabiliyyətli insandır. Bizi ilə danışır, başını qaldırmır yuxarı, gözümüzə də baxmır. Yəni, onun çox orijinal xasiyyətləri var Namiqin və biz bayaq söylədiyimiz o mənfi xüsusiyyətlər yoxdur Namiqin xarakterində. Arzum budur ki, heç bundan sonra da olmasın. İndən belə də olmasın, bəli, çox sağ olun. Yəqin ki, olmaz. Hamıya bunu arzu edin. Bəli, hamıya xoş ailə, firavan həyat arzulayaq. Artıq İlqarə neçə sinifdə oxuyur Aygün xanım? 10-cu sinifdə. Maşallah. Maşallah. Aygün xanım, siz hiss edirsiniz mi ki, artıq aylar, günlər keçir Aygün xanım? Bəli, keçir. Bir vaxt olacaq ki, bəlkə də bu kresloda nənə Aygün xanım oturacaq. Təsəvvür eləyin ki, bax, mənim qızımın indi 17 yaş olacaqdır. İndi Allah qismətdən asıdır. Bugün sabah qızım ailə həyatı quracaq. İnşallah Allah qismət eləsin, bir evladı olacaq. Deməli, mən olacaq şov biznesin, Azərbaycan estradasının ən cavan nənəsi. Burada da birinci olacaq, görsünüzmü? Yəni, birincilik mənim alnıma yazılıb. Aygün xanım, bu birincilik olmaq, sizə bir söz deyim, çox yaxşıdır, yoxsa belə orta yaxşıdır? Yox, birinci bilirsiniz necə? Hər şeydə birinci olmaq. Mənim xasiyyətim belədir. Mən hansısa işə əlimə atıramsa, mən orada lider olmalıyam. Əgər mən bu sənəti və yaxud da bu işi hamıdan yaxşı görməyəcəmsə, mən o işi görmərəm və o işin, o sənətin dalınca getmərəm. Mən idmançı olmuşam, idmanda da demək olar ki, komandanın kapitanı olmuşam. O nə deməkdir? O deməkdir ki, komandanın, bəli. Məktəbdə olmuşam, sinif nümayəndəsi olmuşam. O nə deməkdir? Məktəbdə o zaman komsomol işləri olub, komsomol katibi olmuşam. Yəni ki, bu məndən asılı deyil, bu artıq mənim təbiətim belədir. Mən bir işi görürəmsə, deməli onu hamıdan yaxşı görməliyəm. Ya da mən bu işi görməyəcəm. Aygün xanım, yenə də söz mahnınındır. Sizdən bir gözəl mahnıya qulaq asaq və söhbətimizə davam etdirək. Oy, böyük məmuniyyətlə mahnı oxumaq üçün yaman darıqdır. İşte sen demiştin, necede olar.
işte sen demiştin. Nece de olardık bahtiyar. Bu gecikmiş kismetle bahtiyar. Her zamanın öz talebi var. İşte fe görüşte sen demiştin. Nece de olardık bahtiyar. Bu gecikmiş kismetle bahtiyar. Gəlin bunu da etiraf edək ki, siz səhniyə gələn vaxtı deyim ki, o vaxtı çox da indiki kimi o sponsor, ondan sonra o zaman bilim, nə sponsor yox idi. Yəni ki, siz gəldiniz və xalqın o Qızıl Payız müsabiqəsi, Bakı Payızı, bəli, müsabiqəsi oldu, orada seçildiniz və Səhniyə. Seçilmədim, qalib oldum. Qalib oldunuz da. Seçildiniz, qalib oldunuz. Yəni, səhniyə bir canlanma gətirdiniz. Yəni, özünüzün açıq saçılığınızla. Yəni ki, artıq siz qeyiminizə elə, necə deyim, bir məhdudiyyət qoymadınız. Yəni, bu belə də olmalıdır. Mən Aygünəm, mən belə gəlmişəm. Və belə də istəyirəm. Və o vaxtda sizin valideynləriniz buna, necə, məsəl üçün... Çox pis. Amma onu istəyirəm. Çox pis. Çox pis, çox ağır. Məsələn, səhnədə görsənən o, dünya aləm mənim vecinə deyil, kimi görünən Aygünün səhnə arxası, yəni evə qayıdanda, təsəvvür eləyən konser qutarıb, deyirəm, ay Allah, mən yenə gedirəm evə. Yenə evdə mübahisə, yenə söhbət, yenə evdə nə qeyinmişdin, nə inəmişdin. İnanın, mən bunu eləyəndə, mən heç vaxt düşünməmişəm ki, mən birinci olacam, bax, mən bunu qeyinəcəm. Ya mən səhnədə bu hərəkətləri eləyəcəm, ya bu replikanı atacam, bunu heç kim eləməyib, mən birinci olacam. Bu gəlib belə alınıbdır. Bu gəlib belə alınıbdır. Təbii ki, ailədə ən çox da qardaşım, bir dəfə yadımdadır qardaşıma söylədilər ki, bəs Dövlət televiziyasında Eldar Mansurovun bir konserti çəkilirdi. O konsertdə mən də iki mahnı oxuyurdum Eldar Mansurovun Aramızda nə qalır ki, bu sevgi mahnısı başımda Ayparayla. Bir də doğru nədir, yalan nədir, bu sevgi bəhanədir bu mahnını. Və iki kostyumum var idi mənim. Bu kostyumları da bizə Mədəniyyət Nazirliyi diktirmişdi Yurmula yarışması üçün. Və mən bu kostyumları geyindim. Kostyumlar da maşallah estrada müğənnisinin, müasir estrada müğənnisi ifaçısının yəni kostyumlarıdır. Heç mən bunun dizaynını mən verməmişdim. Heç mən bilmirdim ki, nə tikilir. Sadəcə gəlib yanırdı, modelyer tikirdi və eskizləri göstərdi. Yəni, indiki zamanda həndi, yox, mən burasını belə istəmirəm, burası bu rəngdə olmalıdır. O vaxtsa gəlirdin, razmirləri alırdılar və premierkalar gəlirdin, bir də gördün ki, kostyum. Və hazırdır. Və mən Eldar Mansurovun konsertində bu kostyumları giyindim. İndi birinci kostyum yenə yaxşı da, belə bir təhər bunu yola vermək olar da, sinə açıq idi, qarın açıq idi, amma üstündə tül var idi. Amma ayaqlar da buracan şifon açıq idi, amma tüldən idi, uzun idi. Onu hərəkət eləyəndə görsənir. Yəni, bu kostyum ikinci kostyumun yanında, inanın ki, toya getməli idi. Özə biz necə toya. Və ikinci kostyum isə bizim görkəmli aktorumuz demişkən, buradan aşağı, bundan. Qardaşım gəldi evə, konsert gedib efirəm. Qardaşım gəldi və soruşdu ki, Aygün evdə, mən deyişdirəm səsini. Mən də həmişə həyəcanlıyam ki, ay Allah, bu konsert efirə gedəndə heç kim görməsin bu konsert. Bu konsert efirə gedəndə evdəkilər görməsin. Qardaşım dedi, məsələn, Aygün çağırın. Mən də gəldim. Heç ilə bir o
Hemen aynı değilsin. Lütfenim sahneye çıkan aynı değil. Geldim ha. Böyle. Dünen bir konsert gitti efirden. Dedim ki he hansı konsert? Sen o konsertte ne giymiştin? Getir o paltarı, ben bakmak istiyorum o paltara. Konsert ederim paltara. Getirdim paltarı. Beni paltar diyende ki böyle bir şey getirdim elimde. Budur der sen giydiğin yufka. Sen bunu giymiştin dedi ha. Şimdi o da Korsa'dan dedi. Nazi onu böyle getirdi. Çürdü attı. O da benim sevimli kostümümdü. Yani çok problemler olup doğrudan da evde. Alemde ben müğenni ne danışsan ne müğenni. Uy sen hiç kim almayacak evde kalacaksın. Ay Allah o kadar dediler 18 yaşında yere gitti. Ve ne bileyim hamı çok heyecanlıydı. Bütün neslimiz heyecanlıydı. Ki yok amanın bir günüydü Aygün müğenni olmasın. Ama ki Aygün oldu da. Bu da alın yazısıdır. Ümumiyyətlə Aygün xanım alın yazısına qismətdən taliyə inanırsınız mı? İnanıram, bəli. İnanıram. İnanıram ki mən müğənni olmalıydım. İnanıram ki anam mənim dünyaya gəlməyimi istəməsə də, bizim ailəmizdə o planlaşdırılmasaydı da, mən inanıram ki mən dünyaya gəlməliydim. Və gəldim dünyaya, çox çətinliklərlə. Amma dünyaya gəldim. Yəni, inanırdım ki mən ən yaxşı müəllimlərin əlinə düşəcəm. İnanırdım ki mənim, nə bilim, mən populyar olacağım, mən seviləcəm, mən ona inanırdım. Amma bu dərəcəyəcə, yəni bu dərəcədə populyar olacağım və bu dərəcədə seviləcəm və bu dərəcədə sənətimdən mən bu qədər uğurlar maşallah əldə edəcəm. Bunları isə görmürdüm, bunları isə bilmirdim. Həyat dərsi ən çətin dərsdir. Sizin həyatda aldığınız ən çətin dərs nə olub? Həyatdan. Çox dərslər almışam mən həyatdan, çox dərslər almışam. Bəzi dərslərdən hətta 2 almışam, bəzi dərslərdən 5 almışam. Amma indi gərək yadıma salam ki, ən... Təbii ki, yada salmağa ehtiyac yoxdur. Bu, mənim valideynlərimin itkisi. Məsə həyatım mənə verdiyim belə dəhşətli bir dərs idi. Ondan sonra demək olar ki, mən dəhşətli belə bu dərəcədə həyatdan şillə deyim, dərs deyim, yoxsa belə yaxşı kötək deyim. Məncə erkən itirmişsiniz də valideynlərinizi siz. Bəli, erkən itirmişim. Amma mən ağlamayacaq. Yox, ağlamayacaq. Mən bugün ağlamayacaq. Mən istəmişə yaxın, mən istəyir söz vermişim. Davam edək. Davam edək. Aygün xanım, sizin qibdə edəcəyiniz nəsə, kimsə varmı? Əlbəttə var. Qibdə etmək yəni ki, paxıllıq çəkmək deyil. Yox. Sadəcə yaxşı məyəndə qibdə etmək. Əlbəttə dünya səviyyəsində olan, dünya səhnəsində çıxış edən bir çox aktyorlara, aktrisalara, müğənnilərə mən qibdə edirəm. Çünki mən də istəyirəm onlar çıxdığı səhnədə iştirak edəyəm. Mən də istəyirəm onlar, necə deyim, çəkildiyi kameralara mən çəkiləm. Mən də istəyirəm... O cür səhnələrdə söylədim, filmlərdə söylədim, o cür kameralar söylədim, necə isə deyim. Yəni ki, onların yaşadığı, necə onlar inkişaf ediblərsə, mən şəxsən qibdə edirəm, qibdə aparım onlara ki, mən də istəyərdim ki, mənim də məmləkətim bu cür tezliklə özdə, tez inkişaf eləsin ki, bizi də bütün dünya tanısın. Axı bizim, belə deyim də, məsələn, mən doğulsaydım Amerikada və yaxud da Moskvada və yaxud da Türkiyədə, bəlkə də mən indi bilmək olmaz. Bəlkə də dünya şöhrətli müğənni ola bilərdim. Amma ki, bizim bu biraz kanallarımızın çox gec dünyaya açılması, hətta lazımı hələ dərəcədə açılmaması, bizim... Təbliğatımız, musiqimizin, sənətimizin təbliğatı çox zəif olmasından mı deyim və yaxud da bir çox səbəblərdən məhz bizim auditoriyamız, məhz o müğənnilərin auditoriyası kimi təbii ki deyil. Ona görə mən onlara qibdə aparam, qibdə edirəm. Bu, həlbəttə ki, qibdə olunmalı bir şeydir. Yəni, bu paxıllıq deyil, bu, deyirsiniz ki, mən də belə olmaq istəyirəm. Bu, irəli getməkdir.
Allah qoysa olarsınız inşallah. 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 Aygül xanım, səmimiyyət insanın bəzəyidir. Həmişə insan məncə səmimi ola bilmir. E, sizdə olunmu ki, məcburən səmimi olmaq rolunu oynamışsınız? Məndə alınmır. Məndə alınmır, inan mənə. Yalan danışmaq alınmır məndə. O dəqiqə qızarıram. Bax, mən qızarıram, əziz tamaşaçılar, təsəvvür edirsiniz. Özünüzü də gülməyiniz ki. Yəni ki, siz mən axı belə tanımırsınız, amma mən qızarıram. O, dilim topuq vurur, təsəvvür edin. Yəni ki, adətən belə səhvləri, belə deyim də, belə hissləri həyatda o qədər təcrübəsi olmayan insanların başına gələ bilər. Amma məndə belədir. Yəni, mənim yadımda da hətta uşaq vaxtı bir hadisə baş vermişdi. Və o hadisəni mən törətmişdim, mən etmişdim və qonşumuz gəldi, qapını döydü. Anama dedi ki, bəs belə bir şey olubdu, belə-belə, bəs bunu Aygün eləyibdi. Mən çıxdım, dedim ki, yox, mən eləməm. Mən çıxıb ona deyincə ki, bunu mən eləməmişəm. Bunu, mən, bilirsiniz, mən indiyənəcə mənim o dilimin, yəni, belə çaşması, dolaşması, o mənə o vaxtdan dərs oldu. Mənə yalan danışmaq həm düşmür, həm də bacarmıram. Mən lütçı danışmayım, kim yalan danışım? Bəli, çox ağıllı fikirdir. Aygün xanım, bu sir deyil ki, Aygün xanım çox kaprizli bir xanımdır. Kaprizli yox, mən çox tələbkarım. İndi qulaq asın da. Hə, yaxşı. Bax, sizin kaprizləriniz var. Tələbkar da elə kaprizdir. Yəni ki, çox həddindən artıq kaprizlisiniz. Yəni ki, bu heç siz özünüz bu kaprizdən qurtarmaq istəyirsinizmi? Yoxsa elə istəyirsiniz, həmişə belə olasınız? Yox, mən əslində, əgər bu kapriz tələb deyirsə, kapriz deyiriksə biz buna, tələb və kapriz iki qardaşlarsa, onda mən bu cür söyləyərdim. Olmaz ki, elə, məsələn, mən istədiyim şey həmişə vaxtı-vaxtında yerində və qaydasında olsun və mən də kapriz etməyim. Aygül xanım, yaşadığınız bugünə qədər özəl həyat tam sizi qani edir, yoxsa narazı qaldığınız anlar da olur? Bax, deyim də, deyəcəksiniz ki, Aygün artıq nağıl danışır. İnanın, bugünkü gündə mən hər şey qani edir. Şükür bugünə. Yaxşı. Deməli, Aygün xanım əvvəldən, əziz tamaşaçılar, başladı ki, hər bir şey gözəldir, hər bir şey yaxşıdır. Görürsünüz ki, söz ala bilmirəm bu insanla mən. Siz deyin, nə söz deyirsiniz, verim və qurbanlıq istəyir bu sözdən. Yaxşı, bilirsiniz, etiraf proqramına gəlmişsiniz. Bəli, bəli. Yəni, etiraf proqramdır. Kriminal yox, etiraf. Etiraf proqramı. Aygün Kazımovanın etirafı nə olacaq 8 milyonluq Azərbaycan xalqının qarşısında? Həmişə kimsə etiraf edir. Mütləq. Doğrudan. Yaxşı, nə etiraf edir? Heç yerdə eşidilməmiş, heç yerdə demədiyiniz. Nə isə etiraf edin ki, bax, bu budur, bu da budur. Əslində etiraf eləyə gəldim də. Mən bilsəm, belə sual var, hamısını saxlayardım bu indiyənə. Nəyə mən etiraf edim? Etiraf edirəm ki, mən dostum, çox sevdiyim insan Namiqi itirməkdən çox qorxuram. Mən buna etiraf edirəm ki, onun mənə ilə gəlir ki, itkisini Allah eləməsin, Allah eləməsin, mən heç üçün keçirdə bilmərim. Gözəl etirafdır. Yaxşıdır. Gözəl etirafdır. Aygün xanım. Maraqlısı odur ki, Namiq o tərəfdən deyir ki, biz dostuq, mən çıxıb deyirəm ki, biz sevirik bir-birimizi. Namiq o tərəfdən çıxıb. Doğrudan Aygün xanım, indi hansınıza inanaq? O deyir ki, biz Aygün xanım dostuq. 20 ildir kimə inanırsınız? Gənc müğənni Namiq, meyxana ustadına inanacaqsınız. Yox, əlbəttə ki, biz... Siz məni tanıyırsınız, tamaşaçılarım, mənə də inanın. Yəni, Namiq də söylüyür, sadəcə elə alınır ki də, bilirsiniz, hətta kimiz də bir yerdə olanda, bu yaxınlarda bir canlı yayımdadır. Mən söylədim ki, qoy Namiq, bax, bu dəqiqə zəng eləyəcəkdir, Namiq qoy, məni sevdiyini qoy etiraf etsin. Və o zənglərdə etiraf etdi. Yəni ki, bu da bir, necə deyim sizə,
yaxşı təbii ki qarşılasınlar tamaşaçılar. Balaca bir elə bir ki zarafat eləyirik də tamaşaçı ilə. Amma tamaşaçı təbii ki yəni hiss eləyir də dayı. Bunun gizlətmək olar. Belə şey olar. Biz də dayı o bəzi insanlar kimi deyilik ki, deyir o gizlə, dəvə deyir gizlənib nə tərdi o məsələ. Dəvə girdi pambığa, elə bildi ki, görən yoxdur. Dəvəni görən yoxdur. Bizim misalımız Allah eləməsin, ona oxşamasın. Aygün xanım, ümumiyyətlə sevgi siz nəyə deyirsiniz? Nəyə deyirsiniz? Sevgi, nəyə deyirəm? Sevgi bir insanın bir insana gözəl münasibətinə, onu hər bir vəziyyətində anlamasına, ona təbii ki, hörmət etməsinə, onu duymasına. Bax, mən sizə bir şey deyim, bunu mən heç yerdə söyləməmişəm. Siz inanırsınız ki, Namiqlə bizim aramızda hərdən elə, hətta məsafədən məsafəyə elə hisslər keçir ki, eyni anda biz Namiqlə eyni şeyi hiss edirik. Hərdən Namiq məsələ deyir ki, oy, başım ağrıdır, başım ağrıyır mən belə. 10-15 dəqiqədən sonra mənim başım başlayır ağlamağa. Yəni, çox maraqlı şeylər baş verir. Mən elə gəlir ki, əsl məhəbbət mən buna söyləyə bilərəm ki, nə bilim, bunun canı ağrıyırsa, birazdan bunun da canı ağrıyır. Onun əhval ruhiyyəsi yoxdur. 5 dəqiqədən sonra mənim də əhval ruhiyyəm olmur. Onun əhval ruhiyyəsi var, bax, mənim də əhval ruhiyyəm var. Və mən deyim ki, o nadir insanlardan biridir ki, mən dilxor olanda məni o və yaxud da Allah eləməsin, balaca bir depressiya qabağı vəziyyətə düşəndə Namiq məni o vəziyyətdən çıxardı. Bax, bu cür hisslərə, bu cür münasibətə, bu cür ünsiyyətə mən sevgi deyərdim. Siz bilirsiniz, indi sizi sevənlər də çoxdur, ha, Aygün xanım. Allah eləməmiş kimi, Namiqlə aranızda bir şey olsa, Namiqi sizi sevənlər qoxar, öldürərlər. Yox, ona Namiq onu bilir. Bəlkə də Namiq qorxusundan, yəni, bəzi addımları atmır. Bəli. Çünki, bilirsiniz də, mənim kimi insanı cirpet eləmək, mən cirpet eləyirsən, Namiq, hə? Onu demək istəyirsən. Amma ona da yazdığım gəlir, Aygün xanım. Çünki niyə ki? Əslində o çox xoşbəxtdir. Amma ki, o ağıllı kişidir. Ağıllı insandır. Ona görə də hər şeyi çox normal, çox sağlam qəbul edir. O kompleksli insanlar panikaya düşür və yaxud da nəsə, ay, bu bir söz dedi efirdə, ay, mənə nə deyəcəklər, ay, mən bunun vəziyyətindən... Sən özündən razısansa, arxayınsansa, sən özünü tanıyırsan və qarşındakı insanı tanıyırsansa, sən niyə xoflanırsan ki? Düz demirəm. Düzdür. Aygün xanım. Bəli. Mahnı oxumayacaq bu gün. Oxuyacaq, narahat olmayın. Sizə heç özlərin bənzətmək istəyən müğənnilər varmı? Bu sualı mənə elə gəlir ki, bu sualın cavabını siz mənə daha da yaxşı bilirsiniz. Mən istəyirəm sizin dilinizdə bir şey. Mən çox söyləmişəm. Bu normaldır, var. Təbii ki, var. Çünki, nə üçün deyirəm təbii? Çünki hər bir kollektivdə, hər bir cəmiyyətdə bir lider olmalıdır. Və ondan sonra gələnlər də özü ən azından, nə bilim, qeymini mi deyim, xasiyyətini mi deyim, hərəkətini mi deyim, hərəkətini də ona oxşatmaq istəyi olur insanlarda. Yəni, liderə oxşatmaq və yaxud da özünü ona oxşatmaq, hansısa bir xüsusiyyətləri. Mən özümü lider indi hal-hazırda adlandırdım. Yəni, gəlin etiraf edək ki, bu belədir. Yəni ki, belədir də, müdürüm mən deyim, bilirsiniz, axı, siz deyin, axı, kimdir müqəssir? Yəni, bu normaldır. Bu belədir və belə insanlara adətən kütlə deyim, çoxları can atır oxşamağa, belə insanları təqlid etməyə, belə insanları yerişini yerimək istəməyə və s. Bu da normaldır. Normaldır. Normal qarşılayırsın. Bütün dünyada belədir. Nə qədər müğənnilər özünü Madonna'ya oxşadırdı, nə qədər müğənnilər özünü Michael Jackson'a, nə qədər aktrisalar özünü, məsəl üçün, 1000 dənə aktrisa var. Ən belə öndə gedən, tutam ki, Sharon Stone'u oxşadırdı. Və yaxud da Allah Pugaçova'ya nə qədər, bizim Zeynəb xanlar və nə qədər müğənnilərimiz özünü oxşatmaq istəyib, amma lider-liderdir. Aygün xanım, müğənnilərdən dostunuz, rəfiqəniz varmı?
Var. Mən deyim ki, belə lap belə can bir qəlb bir bacıyıq biz və o qədər yaxınıq ki, hər gün bir-birimizin evindəyik. Elə deyil. Amma ki öz qəlbimə yaxın bildiyim, çox istədiyim, hörmət bəslədiyim müğənnilər var bəli. Ayın xanım, evladınızın gələcəyi necə görmək istəyərdiniz? Təbii ki, hamı bütün analar kimi. Mən öz evladımı özüm istədiyim kimi səhnədə görmək istəyirəm. Səhnədə? Mən özüm, bəli səhnədə. Mən, çünki mən bilirəm, mən və mənim bir çox müəllimlərim, bir çox musiqiçilərimiz bilirlər ki, İliqarə necə istedadlıdır. Və inanın ki, çox nadir istedada malik olan bir uşaqdır, belə söyləyim, bir baladır. Allah saxlasın. Və mən, Allah hamının balasını saxlasın, və mən istəyirəm, mən özüm necə onu təsəvvür edirəmsə, o cür onu səhnədə görmək istəyirəm. Qoy Allah arzunuza çatdırsın Aygün xanım. Aygün xanım, demək olar ki, bütün suallara cavab verdiniz. Artıqlamasıyla cavab verdiniz. Mən razıyam, yəqin ki, tamaşaçılarımız da razıdır. Çünki Aygün Kazımovadır, əziz tamaşaçılar. Necə vardı, elədir. Yəni ki, biz necə qəbul etmişik, elə də qəbul edirik. Yəni, Aygün xanım, mən sizə həyatda xoşbəxt arzulayım. Çox sağ olun, qarşılayın. Qoy Allah sizi o bir balanızdan yaratsın. Sağ olun. Əgər həyatda siz özünüz nələrəsə nail olmamışsınızsa, nələrisə əldə edə bilməmişsinizsə, onu dininizə gətirmirsiniz sizə, qoy o evladınız ona nail olsun. Elə ona görə də mən istəyirəm ki, mənim qızım sənətdə olsun ki, mənim çatmadığım hansı arzulara ki, mən çatmamışam, mən elə edəcəm ki, mənim qızım çatsın o arzuları. İnşallah. Sizə uğurlar arzulayıram. Sizə şəxsən öz adımı, Etiraf proqramının bütün yaradıcı heyəti adından can sağlığı, uğurlar və sizə səhnədə yeni-yeni nailiyyətlər arzulayıram.